Goranboyda yol nəqliyyat hadisəsi baş verib. Hadisə Bakı-Qazax magistral yolunun rayonun Borsunlu kəndindən keçən hissəsində qeydə alınıb. Şəmkir rayon sakini 31 yaşlı Tutu Rüstəmli idarə etdiyi VAZ-21015 markalı minik maşını ilə üzü Gəncə istiqamətində hərəkətdə olarkən ot bağlamaları daşıyan traktorun qoşqusuna çırpılıb. Qəzadan sonra avtomobil yoldan çıxaraq aşıb. Nəticədə sürücü ilə birlikdə minik maşınında olan bir ailənin 6 üzvü xəsarət alaraq Gəncədə yerləşən xəstəxanalardan birinə yerləşdirilib. Yaralıların vəziyyətinin kafi olduğu bildirilir. Qəza zamanı VAZ markalı minik maşını zərbənin gücündən aşıb. Qoşquda olan 100-ə yaxın ot bağlaması yolun hərəkətsiz hissəsinə dağılıb. Xatırladaq ki, avtomobilin sürücüsü qadın olub. Faktla bağlı araşdırma aparılır.